indiki Bakıxanov qəsəbəsində yaşayan böyük, o qədər də imkanlı olmayan ailənin 5 oğlu yetərincə çətin həyat tərzi sürüb. Atasını müharibədə itirmiş uşaqlardan biri, Əhməd Ələsgərov, həmin ağır günləri arxada qoymaq üçün hər əziyyətə qatlaşmağa hazır idi. Məhz bu işgüzarlığı, qarşısına qoyduğu məqsədə çatmaq istəyi onu 19 yaşında Neftçiyə gətirib çıxarır. İlk dəfə ad gününü də komandayla birgə keçirir. Ələsgərovun Neftçi karyerası uzun sürür. O, 10 il ərzində 210 oyun keçirib, 17 gol vurduğu komandada karyerasına da son qoyur. Amma bu müddətdə ciddiliyi, komandada qazandığı nüfuzu sayəsində kapitan sarğısına da sahib olur. Oyunların birində aldığı zədə onu çox sevdiyi idman növündən ayrı sala bilməzdi. Ələsgərovun məşqçilik karyerası da belə başlayır. İlk vaxtlar Neftçinin əvəzedici heyətini çalışdırır. 1966-cı ilin əvvəlində baş məhkçi Vasili Sokolovun yerinə keçmək üçünsə onun alternativi olmuş. Əhmədin sabiq oyunlarına rəhbərliyi elə ilk mövsümdəcə bəhrəsini verir. Ağqaralar SSR çempionatları tarixində ən böyük uğurunu, bürünc medallar qazanır. В этот день команде «Нефтяник» были вручены бронзовые медали. Вот они, Мубарис Зейналов, Яшар Бабаев, Эдуард Маркаров, Каспек Туаев, капитан команды Вячеслав Семиглазов, Starşı trener Ahmet 8 il sonra, 1974-cü ildə isə Adessa Çernomorets ilə eyni uğuru təkrarlayır. Azərbaycan, Ukrayna, Moldova və Tacikistanın əməkdar məşqçi olan mütəxəssis fikrimcə ağıllı məşqçiyə get demək yersizdir. O, özü şəraiti qiymətləndirib, lazımi addımı atmalıdır. Prinsipini daim əsas tuturdu. Bu səbəbdəndir ki, heç vaxt iş axtarmır, işin gəlib onu tapmasını gözləyirdi. İlk dəfə Neftçidən ayrılmağa məcbur olanda da gənc çalışdırıcı yaşıdlarına uyğun olmayan düşüncə ilə qərar vermişdi. 31 yaşında bürüncü memarı olan Əhməd aldığı çoxsaylı təkliflər əsasında eləsini seçməliydi ki, oradakı uğursuzluq nüfuzuna xələl gətirməsin. Özünü sığortalamaq üçün nəyin nə vaxt gərək olduğunu gənckən də yaxşı bilirdi. Onun hər peşəkar məşqçi kimi özünə xas fiziki və taktiki hazırlıq planı var idi. Amma Ələsgərovun futbolçuları psixoloji cəhətdən hazırlanmasına dünyanın ən güclü məşqçiləri də həsad apara bilərdilər. Ən uğurlu nəticələri məhz bunun hesabına əldə etdiyini daim vurğulayan məşqçi dəfələrlə uzaq xaricdən olan təklifləri rədd edib. Mənim əsas silahım futbolçularla söhbət aparıb, onları psixoloji cəhətdən hazırlamaqdır. Mən onların dilini bilməsəm, necə söhbət edərəm? Tərcüməçi isə mənim sözlərimi futbolçulara heç vaxt məhz mən deyən kimi çatdıra bilməz. Mütəxəssis dəfələrlə çalışdığı klubları dəyişsə də, ürəyi həmişə Neftçinin yanında olub. Bu səbəbdəndir ki, hər dəfə doğma komandadan aldığı təklifi qəbul edib. Hətta lazım gələndə, əlində qurmaqda olduğu komandanı yarımçıq buraxsa belə. Amma bu dönüşlərin heç birində əvvəlki uğuru təkrarlaya bilməyib. 1992-ci ildə Ələsgərov Neftçiyə tarixində ilk dəfə müstəqil Azərbaycan çempionluğu qazandırdı və komandadan getdi. Getdi ki, növbəti dəfə xilaskar kimi geri dönsün. 1999-cu ildə Neftçiyə Azərbaycan kuboku qazandıran Ələsgərovun Neftçiyə son dönüşü diqqət çəkən uğurla yadda qalmadı. Əvəzində, adlı-sanlı Srvena Zvezda ilə başa-baş mübarizə, bir də indiyədək ideya kimi qalan super klub arzusunun həyata keçirilməsinə başlaması xatirələrdədir. Əhməd Lətifoviçin yığmada və Neftçidə çalışmasının sintezi də məhz super klub formalaşdırmağa xidmət edirdi. Amma mümkün olmadı. Hadisələrin axarı onu həmişə olduğu kimi yenə səssizcə Bakını tərk etməyə vədar etdi. Bu, mütəxəssisin Neftçidən son gedişi idi. Əhməd Ələsgərov 2015-ci il mayın 19-unda Adessa şəhərində vəfat edib. 2012-ci il sentyabrın 1-də isə Çernomorets klubunun fəxri xiyabanında onun adı xatirə ulduzu kimi əbədiləşdirilib.